Şirvan şəhərinin sakini Həsənov Adəm Azqabur rayonu Gilan Selimi MMC-si prezidenti Mirzəyev Emin, Gilan Selimi rəhbəri Qəniyev Anar, Gilan Selimi Abdülqadiri Ağazadə Azər, bunlardan şikayətçiyəm mən. Mən ailəliyəm, 3 dəfə körpü uşağım var, 2 qızım var, 1 oğlum var. Qızımın biri xəstədir, 50 ildir, pensiya alır. Mən orada işləyəkdə, mən uşağımı 5 nömrəli xəstəxana aparıb gətirdim xəstəliklə. Məni bunlar, bu adamlar məni işdən çıxartdılar heç nə üstündə. Mirzəyev Emin şərəfsiz adamdır. Onun qrupları yığıb Gilan Selimi MMC-sinə. Orada baş kəsirlər, fəhlələrə zülüm verirlər, fəhlələrə incidirlər bu adamlar heç nə üstündə. Gedirlər Kəlbalaya Hacıya gedib gəlirlər. Adın qoyublar Kəlbala Hacı. Getdiyi Hacı Kəlbala onlara qənim olsun. Namaz qılırlar, qıldığı namaz olaraq qənim olsun. Məni heç nə üstündə bu adamlar işdən çıxardıblar. Bunlar çox mundar adamdılar, erməni adamdılar, erməni də bunlar. Bunlar müsəlmandır, əsl ermənidirlər bunlar. Bunlarda kişilik yoxdur, bunlarda maçıqalıq, bunların sifatında maçıqalıq yağır. Xahiş edirəm, bu işi... Bunu bu işlə tədbir görəsiniz. Sözüm bu qədər.